Avropa İttifaqının Rusiyaya qarşı 6-cı sanksiyalar paketi, taxıl blokadası rəsmi Moskvanın da siyasi gündəmindədir. Bunlar barədə təfərrüatları isə bizimlə Moskvadan birbaşa bağlantıda olan xüsusi müxbirimiz Zakir Musayev verəcək. Salam Zakir, Rusiyanın son reaksiyasını səndən eşitmək istəyirdik. Hər vaxtınız xeyir, Dilara xanım. Bəli, bugün Rusiyanın gündəminin əsas xəbərlərindən biri də Avropa İttifaqının yekun olaraq Rusiya qarşı 6-cı sanksiya paketini təsdiqləməsidir. 6-cı sanksiya paketində qeyd olunur ki, 6 ay ərzində ölkələr Rusiyadan neft, 8 ay ərzində isə neft məhsullarının idxalından imtina edirlər. Həmçinin mərhələli şəkildə Rusiyadan dənizə daşınan neftdən də imtina olunur. Bundan başqa Rusiyanın Sberbank, Rostelkhozbank və Moskva Kredit Bankı beynəlxalq SWIFT sistemindən söndürülür. Məlum olduğu kimi, iyunun 8-də Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Ankara'ya səfəri də gözlənilir. Səfər haqqında məlumat verən Maria Zaxarova bildirib ki, tərəflər Qərb tərəfindən Rusiyaya qarşı qeyri-qanuni sanksiyaların tədbiqi kontekstində ticari iqtisadi əməkdaşlıq məsələlərini müzakirə edəcəklər. Maria Zaxarova jurnalistlərin suallarını cavablandırarkən onu da qeyd edib ki, Rusiya və Birləşmiş Ştatlar artıq mədəniyyət, elm və kütləvi informasiya vasitələri sayəsində də əməkdaşlığı dayandırır və bildiriş və müvafiq nota iyunun 1-də artıq Amerika Birləşmiş Ştatlarının Moskvadakı səfirliyinə təqdim olunubdur. Zaxarova onu da qeyd edib ki, Rusiyanın Ukrayna ərazisindən taxıl ixracına müdaxilə etməsi ilə bağlı açıqlamalar dezinformasiyadır və Rusiya sanksiyaların ləğvi şərti ilə ehtiyacı olan ölkələrə taxıl tədarük etməyə hazırdır. Taxıl mövzusu bugün Rusiya prezidentinin sözcüsü Dmitri Peskov tərəfindən də şərh edilib. O qeyd edib ki, Ukrayna buğdasının daşınması məsələsi Sergey Lavrovun Türkiyə səfərində də əsas məsələlərdən olacaq. Yeri gəlmişkən, Peskov onu da bildirib ki, Vladimir Putinin Türkiyə səfərinin tarixləri hazırda diplomatik kanallarla razılaşdırılır. Dilara xanım, Rusiyada mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi. Söz yenidən sizdədir. Təşəkkür edirəm Zakir və bir daha xatırladıram ki, Rusiyadan Zakir Musayev Rusiyada baş verən son hadisələri nəzər saldı.